Çox biabırçı bir hadisələr baş verir. Bizdə video, foto görüntülər var. Misal üçün, qoy görsənim konkret olaraq nələr baş verir. Saatlı, Sabirabad rayonunda qeydiyyatda olanlar gəlirlər çox rahat. Bax, biz bir-bir hamının vəsqələrini yoxlayır. Yasamal rayonundan, Binəqədi, Səbail, Saatlı, Sabirabad, Ağdamdan gəlirlər, yəni belə açıq şəkildə verirlər, keçib səsini verirlər. Yəni, mən düşünürəm ki, bu şəffaflığın görsədicisidir. Çünki hər bir seçicinin seçki hüququ pozulmur. Yəni, kim harada ürək istəyir, orada da səs verir. İstəyirsiniz, bax, buradan çayın gedən bir də məntəqə var, orada da səs verir. Yəni, bir abırçılıq. Düşünürəm ki, ya biz də gözləyirdik ki, bu belə olacaq. Lakin yenə də mən nəyə arxayınam, nəyə əminəm ki, ən azı 4000, 5000, 6000 səs və sakin gəlib mənə səs verəcək. Mən əminəm ki, yəni onun da yəni səs verən insanın səsini saxtalaşdırmaq qeyri-mümkündür. Yenə də ona arxayınam. Amma belə yəni saxtakarlıq davam eləyir, seçicilərə müdaxilələr davam eləyir. Bu öyrəşmişik bu mənzərəyə, lakin bu səfər bu açıq-aşkar baş verir. Ki burdan çıxır, gedir ora, burdan çıxır, gedir ora. Mən dəyişir demirəm, deyəm tək seçicilər dəyişir. Saatlıdan sənin nə işin var burada? Saatlı, sakini sən Bakıda sən boş gördük. Və orada çox maraqlı bir fakt var, orada video görüntüdə var. Vətəndaşın biri bildirib ki, bu mənim uşağım məktəbdə oxuyur. Məktəb direktoru və məktəb müəllimi deyib ki, mütləq şəkildə siz gəlib burada seçkilərdə iştirak edə bilərsiniz. Mən dedim, bəs siz bildirdiniz ki, başqa rayonun qeydiyyatında. Siz dedi, bildirmişik, lakin deyiblər ki, siz gəlin, yəni siz deyib ki. Və o hal baş verir. Misal üçün, burada 9 sayılı seçki məntəqəsində indi müşahidəsimiz var, qaydasında gedir. Yeni günəşildə, yeni il yarmarkasıdır. Qardaş, kim necə istəyir, gəlir elə də iştirak edir. Onu da, yəni artıq orada müşahidəçi belə olsa onun qarşısını almaq çətindir. Çünki müşahidəçi gərək ya yanda olsun, baxsın ki, bu hara qeydiyyatıdır. Lakin bir ağırçılıq. Yenə də mən əminəm ki, yekun nəticə mənim xeyrim olur.